Məyvəyun aylarında əhaliyə veriləcək elektrik enerjisinə güzəşt dolacaq. Aprel ayından etibarən növbəti 2 ay üçün vətəndaşların elektrik enerjisindən aylıq istifadə limiti artırılıb. Bunu Azərışığ açıq sənəd cəmiyyətinin İnformasiya texnologiyaları departamentinin rəisi Qalib Həmidov deyib, onun sözlərinə görə aprel və may aylarında vətəndaşlar istifadə etdikləri elektrik enerjisinə görə limit 100 kilovat artırılır. Nazirlər Kabinetinin qərarı ilə enerji sərfiyyatı 300 kilovat limit 400 kilovata qaldırılıb. April ayında gələn ödəniş qəbzində enerji sərfiyyatı limitinin 300 kilovat hesablanması çaşqınlıq yaratmasın, çünki april ayında gələn ödəniş qəbzi mart ayı üçün hesablamadır. Ona görə də aprilin əvvələ təqdim edilən qəbzdə 300 kilovat hesablanıb, may və iyun aylarında təqdim edilən göstəricidə limit 400 kilovat olacaq. Bu proses 2 ay davam edəcək. April və may ayları üçün 400 kilovat olacaq.